Sizin pəncərəniz necə gözəldir. Arxasından təbiət nəğmə oxuyur. Həm çox gözəldir, həm də özəldir. Tanrı özəli ilə çələng toxuyur. Dağlar yaşıllaşıb, rəngarəng olub. Çaylar zümzüməli, səs ahəng olub. Mehdi qardaşım da ona bənd olub. Sağı sinəsində nəğmə oxuyur. Sizin pəncərəniz necə gözəldir. Arxasında hər rəngin çalarları var. Tanrı çəkən rəsmin ruhu gözəldir. Bizim ruhumuzu oxşuyur onlar. Çay axır dağların başından gəlir. Ağaclar yamyaşıl, daş dilə gəlir. Baxırsan, adamın ruhu dincəlir. Bülbüllər güllərə nəğmə oxuyur. Bülbüllər güllərə nəğmə oxuyur.